35 yıl bundan evvel Kayseri'de nişanlanan 55 yaşında Çezmi Bulut ve özünden 4 yaş küçük sevgilisi Muhalle Beytül iller sonra evlenipler. Sayın Muhalle'm, hiç kimsenin etkisi altına kalmadan kendi özgür yerleriniz yanınızda olan Azmi Bulut Bey'le evlenmeyi kabul ediyormuşsunuz. Evet. Unikalor haber verir ki, Züttüç 1986 yılında nişanlanıp, lakin sonra Azmi Bulut hərbi xidmətə yollanıb. O məzuniyyətə gəldikdən sonra isə ailələr nişanı pozublar. Bu müddət ərzində Bulut və Beytül başqaları ilə ailə həyatı qurublar. İki övladı olan Muhallə Beytülün həyat yoldaşı isə 17 il əvvəl vəfat edib. Üç övladı olan Azmi Bulut isə 3 il əvvəl boşanıb. Bulut və Beytül cütlüyü isə bir müddət bundan öncə təsadüfən qarşılaşıblar. Muhallə Beytül deyib ki, onlar 35 ildən sonra ilk dəfə qarşılaşarkən o keçmiş nişanlısını gözlərindən tanıyıb. Gözləri unutulmaz, gözləri tanıtılmıyor, evet. O unutulmuyor, hər yerdə deyilsə gözləri unutulmuyor, gözlərdən tanıtılmıyor. Azmi Bulut isə illərlə sevgilisinin yolunu gözlədiyini və hazırda da çox xoşbəxt olduğunu bildirib. Ben çox mutluyum, Allah'ıma şükürlər olsun. Aşımlar almışdım. Övladlarının razılığını alan cütlük 35 ildən sonra yarım qalan sevgilərini yenidən birləşdiriblər.